2020-ci il noyabrın 1-i Azərbaycanın Zəfər Dastanının 36-cı günüdür. Gecə boyu cəbhənin Ağdərə, Ağdam, Xocavənd və Qubadlı istiqamətində döyüş əməliyyatları davam edir. Azərbaycanın mövqeləri və yaşayış məntəqələri artilleriya, minatan və atıcı silahlardan atəşə tutulurdu. Həmin gün düşmənin canlı qüvvəsi, hərbi texnikası məhv edildi. Hərb meydanında duruş gətirməyən düşmən mülki insanlar yaşayan məntəqələri hədəf alırdı. Tərtər şəhəri, Şıxar qəsəbəsini, Qapanlı, Əskipara, Səhləbad kəndlərini, həmçinin Ağcabədinin yuxarı Qiyamətdinli kəndi düşmənin intensiv artilleriya atəşinə məruz qalırdı. Müharibənin 36-cı günü Ermənistan Silahlı Qüvvələrinin 022 sayılı xüsusi təyinatlı hərbi hissəsi darmadağın edildi. Zəngilan istiqamətində zərərsizləşdirilən düşmənin silah sursatı qənimət götürüldü. Düşmənin 2 BM-21 qrad yaylım atəşli reaktiv sistemi, 2 artilleriya bateriyası, 1 piyada döyüş maşını, 4 qrad yaylım atəşli reaktiv sistemi, 8 müxtəlif tipli top, 2 rabitə gülləsi, ikisi sursatla dolu olmaqla 7 hərbi minik avtomobili məhv edilir. Ədalətin bərqərar olunması uğrunda Azərbaycanın haqq mübarizəsinə Türkiyənin mənəvi siyasi dəstəyi gəldi. Bunu Azərbaycanda səfərdə olan Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu bildirir. Qarabağ məsələsini devam edən bu ameliyatlar konusunda vatandaşlarımız çok yakından takip ediyor ve bize sürekli daha fazla destek verin Azerbaycan'a, yalnız bırakmayın diye uyarılarda bulunuyor. Prezident İlham Əliyev ise bu desteğe göre bir daha Türkiye halkına teşekkürünü bildirir. Müharibənin ilk günlerinden, ilk saatlerinden başlayarak Türkiye bizim yanımızdadır. Əziz qardaşım, Sayın Cumhurbaşkanı dediği kimi, Türkiye her zaman Azerbaycan'ın yanındadır. Azerbaycan yalnız değil ve bu siyasi ve manevi destek bugün de devam eder. Bizi, Azerbaycan halkını çok memnun eder ve bir daha gösterir ki, biz bütün dövlerde, yakşı günlerde, çetin günlerde birbirimizin yanındayız. Ve bu siyasi ve manevi destek elbette ki bizi ruhlandırır. Ve biz hak işimizi devam ettiririk. Qardaş Türkiye ile yanaşı diğer harici ölkələrdən de savaşın başladığı günden Azerbaycan'a destek məqsədiyle bir sıra tedbirler, yürüyüşler, aksiyalar təşkil olunur. Ordumuza mənəvi destek gəlir. Toğrul Quluzadə, Az TV Xəbər.